İstanbul şəhərində yaşayan 42 yaşlı Melikə okutucu kiraya yaşadığı evdə ölü tapılıb. Ev sahibi onun 3 aylıq kiraya pulunu verməməsi və telefon zənglərinə cavab verməməsindən şübhələnib. Bu barədə qonşusunun məlumat verərək ondan evi yoxlamasını istəyib. Qonşu isə onun evindən pis qoxu gəldiyini bildirib. Polisin müşahidəti ilə çilingər tərəfindən qapını sındırıb evə daxil olarkən okutucunun öldüyünü və evində saxladığı 3 pişik və bir it tərəfindən cəsədinin parçalandığını görüblər. Qadının meyiti parçalandığı üçün polis ölümünün səbəbini müəyyənləşdirə bilməyib. Okutucunun qohumları isə son vaxtlar onun psixoloji problemləri olduğunu, bu səbəbdən də Melikənin intihar etdiyini ehtimal edirlər. Qadın öldüyündən evdə qapalı vəziyyətdə qalan itlər və pişiklər ac olduqları üçün onun cəsədi ilə qidalanıblar.